Salam, mən Sevinç Həsənova. Sizi İstanbulda Maltepe Üniversitesindən salamlayıram. Burada radio, televiziya və sinema üzrə magistr təhsili alıram. Bu il məzun olan bütün tələbələri ürəkdən və səmimi hisslərlə təbrik edirəm. Çünki həyatımızda, gələcəkdəki planlarımızda hər birinizə uğurlar arzulayıram. Hamıya salamlar. Mən Üzeyir Hacıqədirli. Xəzər Universitetində Accounting və Audit üzrə bakalavr təhsil almışam və hal-hazırda İngiltərədə Exeter Universitetində Investment və Finans üzrə magistr təhsilimi davam etdirirəm. Bu 4 il ərzində Xəzər Universitetinin mənə qatdığı bir çox şey oldu. Onlardan biri təhsil, digəri isə tanışlıqlar idi. Xəzərin mənə verdiyi yüksək keyfiyyətli təhsil nəticəsində hal-hazırda İngiltərədə təhsil alıram və burada aldığım təhsilə bakalavr təhsilinin çox böyük köməyi var. Digər də bayaq ki, qeyd etdiyim kimi tanışlıqlar idi və onlardan bir çoxu bugün məzun olur. Qrup yoldaşlarımı deyil, bütün məzunları bugün münasibəti ilə təbrik edirəm və gələcək həyatda hər birinə uğurlar arz edirəm. Salamlar hər kəsə, mən Nərmin Səlimova. 2 il öncə Xəzər Universitetinin Kimya Mühəndisliyi Fakültəsindən məzun olmuşam və elə həmin ildə də Fransanın Grenoble Universitetinin magistratura pilləsinə nanokimya mühəndisliyi üzrə 1 illik tam təqaüdlü təhsil haqqı qazanmışam. Hazırda isə təhsilimi Fransanın Politexnik Universitetində davam etdirirəm. Bakalavr təhsilim müddətində Erasmus mübadilə proqramı çərçivəsində İspaniyanın UPV Universitetində bir semestrlik sənaye mühəndisliyi üzrə təhsil imkanı qazana bildim və bunun üçün Xəzər Universitetinə çox təşəkkürümü bildirirəm. Bugünkü məzunlarımızı isə ürəkdən təbrik edirəm və onlara gələcək karyeralarında uğurlar arzulayıram.